Salam dostlar, bu dəfə düyünlü zob haqqında danışmaq istəyirəm. Çünki düyünlü zob əslində qalxanvari vəz xəstəlikləri içərisində ən çox yayılanıdır və yaş artdıqca da düyünlü zobun əmələ gəlmə ehtimalı artır. Bu dəfə bu haqda danışaq. Bütün dünyada əslində zobun yaranma səbəbi, yəni düyünlü zobun yaranma səbəbi yod əksikliyidir. Və dediyim kimi, qeyd elədiyim kimi, yaş artdıqca da bu düyünlü zobun əmələ gəlmə ehtimalı daha da artır. Bəs biz düyünlü zob aşkarlandıqda nə edirik? Əslində 3 sualın cavabını tapmalıyıq. Yəni, mən həkim olaraq düyünlü zob olan xəstədə 3 sualın cavabını axtarıram. Birinci sual, bu düyünlər hormonal aktivdirmi? İkinci, düyünün xərçəng olma ehtimalı varmı? Üçüncü, bu düyün ətrafdakı orqanlara təzyiq edirmi? Təzyiq əlamətləri varmı? Bunların cavablarını tapmaq üçün isə əlbəttə ki, bir sıra müayinələrimiz var. Bunlardan ilki mütləq xəstəni müayinə etməkdir və xəstəni dinləməkdir. Yəni, anamnezdir və xəstəni müayinə etməkdir. İkinci, tiroid stimul edici hormon deyə bir analiz var ki, TSH analizi. Bunu veririk ki, xəstənin, yəni bu düyünün hormonal aktiv olub-olmadığını bilmək üçün. Üçüncü, ətraflı bir ultrasəs müayinəsi. Ultrasəs müayinəsi çox önəmlidir, çünki düyünlərin 5% bəd olmaq ehtimalı var. Və bu 5%-ə bu düyün girirmi, girmirmi, bunu ancaq ultrasəs müayinəsi ilə bilə bilərik. Yəni, necə bilə bilərik? Düyün əgər şübhəlidirsə, bu zaman artıq düyündən biopsiyə götürülür və biopsiyanın cavabına uyğun hərəkət olunur. Və sonda isə sintigrafiya deyilən bir müayinə üsulu var ki, o da əgər xəstəyə uyğundursa seçilmiş xəstələrdə sintigrafiya müayinəsindən istifadə edirik. Və beləliklə də demək olar ki, düyün haqqında bir fikir sahibi oluruq. Düyünlərin əslində 3-dən 1-nin, yəni olmuş çalışmalarda düyünlərin 3-dən 1-nin ölçüsünün stabil qalmaq, 3-dən 1-nin ölçüsünün kiçilmək, 3-dən 1-nin isə ölçüsünün böyümə ehtimalı var. Bəs düyünlər nə zaman əməliyyat olunmalıdır? Əslində bu təqiblərin, yəni düyün əslində normaldırsa, yəni heç bir bədxasəliyə, uzidə şübhə yoxdursa və yaxud da biopsi olunub cavabı normal gəlibdirsə, bu zaman bu düyünü biz əslində 6-12 ay fərqlə təqib edirik. Təqibdə də elə məqsəd lazımsız cərrahiyyənin qarşısını almaqdır. Hansı xəstələri bəs əməliyyat eləməliyik? Əgər biopsi olunub nəticəsində düyün bədxasəli və yaxud da ki, şübhəli çıxıbdırsa və ya düyün çox böyükdür, ətraf toxumalara təsir edirsə və ya hər hansı bir səbəbdən boyun bölgəsinə radioterapiya xəstə alıbdırsa və yaxud da ən sonda əgər xəstə psixolojik olaraq bu düyündən çox narahatdırsa və biz xəstəni heç cürə razı sala bilmiriksə, bu zaman xəstə əməliyyata gedə bilər. Digər əlbəttə ki, müalicə üsulları da var ki, onlar da seçilmiş xəstələrdə olunur, invaziv ablasiya metodları. Onu isə digər videolarda ətraflı danışarıq. Sağlıqla qalın.